Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan yaranmış texniki nasazlıq səbəbindən Kazandan İrəvana başqa təyyarə ilə qayıdacaq. Kanal 13 Sputnik'a istinadən xəbər verir ki, məlumatı Ermənistan hökumətinin mətbuat xidməti təsdiqləyib. Bildirib ki, hazırda nasazlığın aradan qaldırılması üçün işlər aparılır. Problem həll olunmasa, nümayəndə heyəti başqa bir təyyarədə qayıdacaq. Qeyd edək ki, Paşinyan Kazana Hökumətlər Arası Şuranın iclasında iştirak etmək üçün səfər etmişdi.